Investas investisiya şirkəti sizi salamlayır. Çərşənbə günü başdan toplantısında ABŞ Federal Ehtiyatlar Sistemi doların faiz dərəcələrini 0-0,125% aralığında sabit saxlamaq haqqında qərar qəbul etdi. Fed'in bu qərarı ölkədə iqtisadi stimulaşdırma tədbirlərinin hələ uzun müddət davam edəcəyini proqnozlaşdırmaya əsas verir. Eyni zamanda Avrozonada fundamental göstəricilərin zəif açıqlanması Avronun və funtun üzərində təzyiqləri artırmışdır. Avrozonada yaşanan peyvənd böhranı, həmçinin fundamental göstəricilərin zəif açıqlanması Avronun dünya birjalarında uzlaşmasına səbəb olmuşdur. Əgər 1.2081 səviyyəsi aşağıya doğru qırılarsa, enişlər 1.2053 və 1.2005 hədlərinə qədər davam edə bilər. Funt dollar cütünün qrafini H1-də nəzər yetirdikdə, enişlərin yaşandığı müşahidə edilər. Əgər 1.3650 həddi aşağıya doğru qırılarsa, növbəti hədəflər 1.3609 və 1.3563 hədləri ola bilər. Dolların dünya birjalarında bahalaşması qızılın uzlaşmasına səbəb olmuşdur. Qiymətli metalın bir unsiya dəyəri 1830 dollar hədləri altına düşməyi bacararsa, enişlər 1810 və 1788 dollar hədlərinə qədər davam edə bilər. Qeyd edək ki, bugün Bakı vaxtla saat 17:30-da ABŞ-da iqtisadi inkişaf səviyyəsi göstəriciləri açıqlanacaqdır. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.